Bismillahirrahmanirrahim. Elhamdülillah Rabbil alamin. Ar-Rahmanir-Rahim. Əziz qardaşlar, gördüyünüz kimi bu gün Moskva şəhərində istirahat günündə bir məsafirin qarşısında bütün müsəlman olan şəxslər yığışaraq öz Birmada baş verən haqsızlığa qarşı etirazını bildirirlər. Baş verən bu aksiya indi bildiyiniz kimi dövlət tərəfindən dəstəklənməyib, amma buna baxmayaraq özünüz gördüyünüz kimi bütün Moskvada yaşayan və Moskvanın qırağında, kənarında olan bütün müsəlmanlar, sünni və şiə olan tərəqisində olan hamı bura yığışıb. Bizi Birmada baş verən bu bütün bu məsələlər artıq da çox narahat eləyir. Çünki hər gün bütün video kanallarda baş verən görüntülər çox ürək narahat edicidir. Açıq aşkar insanları yandırıb, açıq aşkar onları tikə-tikə doğramaq bu qeyri-insaniyyət şuurundan qıraq olan bir hərəkətlərdir. Amma bizi bundan da əlavə, belə deyək ki, narahat edən odur ki, dünya miqyasında olan bütün şərq, qərb olan dövlətləri bu baş verən hadisələrə öz fikirlərini bildirmirlər. Yəni, qırağda dururlar. Bütün şəbəkələr, televiziya, radio şəbəkələri bu haqda danışmırlar. Yəni, bunu çalışırlar, gizlətdirsinlər. Sadəcə, bu baş verənlər onu göstərir ki, müsəlman dünyasına qarşı olaraq açıq-açıq genosid gedir. Bizim də istəklərimiz ondan ibarətdir ki, bütün dövlət başçıları, nüfuzlu olan şəxslər bu məsələyə çox sıxılcı baxsınlar, yəni bu məsələyə kənara atmasınlar. Çünki baş verən orada hadisələr sabah dünya hər bir yerində baş verəcəklər. Biz sadəcə sual eləmək istəyirik. Fransada, İngiltərədə bir aksiya, bir hadisə baş verəndə bunu bütün dünyaya yayaraq dünya müsəlmanlarının çirkin simada dünyaya tanıtdırırlar. Yaxşı, açıq-aşkar Birmada insanları doğrayırlar, yandırırlar. Uşaqların başına zülm çedirlər. Yaxşı, bu haqda niyə susurlar? Bunu niyə dünya ictimaiyyətinə göstərmirlər ki, baxın, görün, müsəlmanlarla necə rəftar edirlər? İndi bundan sual yaranır. Sabah bir müsəlman bu hadisələri gördüyü halda, yəni qəlbi dözməsə, şuuru təb gətirməsə, bir qıraq yerdə onun qarşı olan, tərkisinə olan insanlara qarşı zülm eləsələr. Elə çıxır ki, bunu da yenə ictimailəşdirərək müsəlmanlara qarşı yenə aksiya edəcəklər. Bu haqsızlıqdır. Yəni, bu qədər də olmaz. Sülh yolu ilə deyirlərsə, sülh yolu ilə icazə verilmir. Əgər deyiriksə, bizim fikrimizi bir çatdırsınlar. Yəni, bu haqsızları ictimailəşdirsinlər. İctimailəşdirməkdən də məqsəd odur ki, Birma dövlətinin sahibləri, yəni Birma xalqının ki, etibar etdiyi həmin şəxslər bu haqsızlığın qabağını alsınlar, insanların nahaq yerə qanları tökülməsin. Axı, bu İslamdan çox kənar bir hərəkətdir. Bunu edənlər sadəcə özlərinin hansı bir qrupaya, hansı bir tərəqqiyə olduğunu belə tanımalı. Yəni, insanı bu şəkildə işgəncə vermək, bu şəkildə öldürmək, düşünmürəm ki, tək İslamda, xristiyan aləmində, buddizm aləmində bu qeyri-insaniyyət hərəkətindən çıxan bir hərəkətlərdir. Onun üçün də bizlər bura çıxmayımızla, gəlməyimizlə, bu aksiyaya qoşulmağımızın səbəbi yalnız və yalnız Birmada törədən haqsızlığının aradan getməsidir. Yəni, körpələrə, qadınlara o dərəcədə işgəncə vermək olmaz. Bunu geniş şəkildə bütün sosial şəbəkələrdə yaymaqla insanların qəlbində nifrət hissi oyatmaq olmaz. Yəni, bunu edənlərin sadəcə bilinir ki, özlərinin işlərinə görə məxsus olan fikirləri var. Və bunun da qarşısını almaqdan ötəri bütün gərək dövlət başçıları yığışsın, buna həll eləsinlər. Əgər bunlar buna becanəlik göstərəcəklərsə, sabah o nüfuzlu, o cür insanlar başqa bir hərəkətlər edəcəklər. Yəni, özünün müsəlman kimi tanıyan, belə deyəyim ki, düşüncəsi biraz o dərəcə çatmayan, amma nəfsi qəlbində olan o məhəbbəti, o qiriyyəti cuşə gəlib, o da ona cavab verdiyidə nə olacaq? Yəni, bölgənin bir tərəfində də yenə də İslam dünyasından zərbə vuraraq, yenə də bir tərəfdən bir döyüş meydanı olacaq, insanlar tələf olacaq, onlar da bu hələ necə deyim, əgər buna bir əmma etməsələr, bu sabah
Avropanın, Avropanın elə bir havası da Rusiyada da baş verə bilər. Onun üçün də xahiş edir ki, bütün dövlət başçılarından, bütün insanlardan, söz deyən insanlardan, yəni bir günlərin imkanı olub şəbəkələr, televiziya vasitəsilə nəsə deyə bilənlər bu məsələni qabartsınlar, üzə çıxartsınlar. Əgər becanəli olacaqsa, sabah Azərbaycanı da gözləyir, sabah başqa yerlərdə də bu olacaq. Amma müsəlmanların elə bu zavallı başlarına bu işlər gəlməklə bir daha da göstərir ki, bugünkü gündə müsəlmanlar çox bərbad vəziyyətdədir, çox pis vəziyyətdədir. Müsəlmanları təpi ilə, necə deyim, işgəncə ilə, öldürməklə, haqların əldə almayla dünya özünə bərəyət qazandıra bilməyəcək. Bu tökülən qanlar, bu tökülən gözyaşlar hamı cavab istəyir. Hamı cavab istəyir. Mən inanıram ki, doğrudan da bir gün onlar cavabların verəcək. İstəyir Fələstində, istəyir Birmada, istəyir İraqda, istəyir Siriyada, istəyir Yəməndə, Bəhreyində, lap elə bizim yaralı yerimizi deyirəm, Azərbaycanda. Heç bir şəhidin qanı yerdə qalmayacaq. Müsəlmanların səbri ilə nəkəs oynamasın. Səbir ki, tükəndi, bıçaq boğaza dirənəcək. Ona görə də bütün ictimaiyyətə üzümüzü tutaraq xahiş edirik. Bu məsələdə öz rəylərinizi bildirin. Bu haqsız tökülən qanların...